Bərdədə qiyməti 5000 manata qədər olan çoban iti oğurlanıb. Maraqlı hadisə Bərdə rayonunun Alıçadırlı kəndində baş verib. Ələsgərzalı ailəsi 2 il öncə 300 manata qanqal sortlu olan it alıblar. Hər gün birlikdə oynayıb öyrəşdikləri itlərin oğurlanması evdəki balacalar da ağlı başda kədərləndirib. Onlar itləri tapılana qədər yeməkdən və dərsə getməkdən imtina ediblər. 2 il olar haradasa saxladığım. Bir adam geldi, kapımızı açdı. Kapını açıb qoyanda mən pəncərədən baxırdım. Atam iti oğurlayanı görmədim. Sonra atama dedim, atam darvazadan çölə çıxdı. Kişini axtarmağa başladı və tapılmadı. Sonra bir yarım saat keçdi. Sonra darvazanı bir oğlan gən açdı. İt sonra çıxdı, getdi. Çöldən də oğurladılar. Evin xanımı Nuridə Ələsgərzadə it oğurlanandan bəri övladlarının dərsə getməkdən imtina etdiyini və ağladıqlarını bildirir. 2 ildir saxlayırıq, bir həftədir itibdir. Uşaq da bir həftədir dərsə getmir. Valla saatlarca ağlayır ki, itimim gəlsin, mən dərsə gedim. Valla qapını açıq qoydular, gəldilər, qapını açıq qoydular, biz də içərdəydik. Pəncərədən uşaq baxdı ki, qapını açıq qoydular, it gedən kimi tutdular apardılar. Yəni, çox adam gözü o itin üstəydi, yəni elə eşidirdi ki, deyirdilər ki, o it aparmaq istəyirik, belə elə, kənddə danışırdılar, biz də belə eşidirdik, belə eşitmişdik. Uşaq da ikisi də ki, 2 gündür sakitləşdirə bilmirik. Ağlayırlar. Atası da yəni sakitləşdirə bilmir. Mən də ki, itim gəlsin. Bir həftədir uşaq dərsə getmir. Müəllim də dəqiqə başına zəng eləyir. Bir neçə gündür ki, itin axtarışları davam etsə də hələlik heç bir nəticə verməyib. Cəbri Məmmədov, Şamqal Cəlloğlu, Səs TV, Bərdə.